Mən əgər o rəsmi mən də tapa bilməsəm, mən həqiqətən ondan sonra bilmirəm ki, mən deməli mən bacarmam da heç bir iş görmürəm. Sən o qadının fəryadına bax. Nə bilirsənsə, mən heç kimsə demirəm, sən nəs eləmisən. Mən Allaha yalvarıram ki, məni bağışlasın Aygül, onun ailəsi. Mən Allaha yalvarıram ki, o uşaq sudan tapılsın. İnanırsınız? Mən Allaha yalvarıram. Dünən gecə mən yatmamışam, əllərimi açıb yalvarmışam ki, ya Rəbbim, o uşaq sudan tapılsın. Çünki o sudan çıxmasa, onun tapılması o qədər çox çətin olacaq. Bax bunu. Sizin köməyiniz lazımdır bizə. Bəli, bəli. Mən bütün kənd cəmaatına deyirəm. Yalvarırıq sizə. Anonimlik qorunur, narahat olmayın. Nəsə görmüsünüzsə deyin, qoyun, axtarılsın, tapılsın, bu bitsin. Baxın bu qadının göz yaşına. Təkrar-təkrar baxın. Dünəni xoş qədəm xanım, mən verilmişdən çıxıb gedəndə xəstələnmişdim. Özümün müsibətlə. Bir saniyə. Rasimin axtarışı üçün bütün kənd cəmaatı səfərbər olunubdur. Bax, bu qaranlıqda, baxın, bütün kənd cəmaatı buradadır. Bütün cəmaatı görürsünüz, hamı buradadır. Hər gecə, 27-ci gündür ki, hər gün kənd cəmaatı burada ailə ilə birlikdə bütün qohum ailə öz övladından xəbər alar. İnanın ki, bütün kənd cəmaatı huzursuzdur, əziz tamaşaçılar. Çox asandır, hər kəs danışır, hər kəs deyir, müxtəlif versiyalar irəli sürülür. Sonra başqa şəxslər görürsünüz, tez-tez bizim qaynar xəttimizə zəng eləyir, orada gördük, burada gördük. Mən hər birinizdən rica edirəm ki, bircə anlıq özünüzü bu ailənin bir üzvünün yerinə qoyun. Görün ki, bu ailə nələr çəkir. Gələn hər bir zəngə ailənin həyəcanını, hissini düşünün, zəng eləyin. Bilmirəm. Rasimlə bağlı düşüncələrim biraz fərqlidir. Aygül, azan səsini eşidirəm. Deyirəm ki, yəqin ki, inşallah bu son günlərdir gözyaşlarım axır. Tez bir zamanda tapılar. Bütün mühafizə orqanları buradaydı bugün. Axtarışlar gedir. Dərcəm, bilmirəm, ölürəm də. Babam istəyirəm, amma. Bu aydın məsələdir ki, siz bir ana olaraq bu vəziyyətdə olmalısınız, amma mənim sizdən ricam digər körpə uşağınızı düşünün. Siz xəstə uşaqlarla bax bu sahələrdə, bu kanalın kənarında qalmışsınız. Mən sizdən rica edirəm, Aygül xanım, biraz özünüzü ələ alın, ən azından körpənizi düşünün. Aydın məsələdir, hamı axtarır, amma sizin sözləriniz də var idi, it verilməsi ilə bağlı. Buyurun, deyin. İt verin, itinə tabaq heç olmaz, ölünsə ölsün, damımda barım heç olmaz. Yorulmuşam da çölə gəlib gitməkdə. Mən qeyd edeyim ki, Aygül xanım və ailəsi səhər erkəndən gecə saatlarına qədər bax gördüyünüz bu ərazidədirlər, əziz tamaşaçılar. Elə bir künc, elə bir bucaq yoxdur ki, bu qadın ağlayaraq bu ərazidə o ailə ağlayaraq gəzməsin. Yəni bir an gecən baxın, sahada baxın, hava qaranlıq amma ailə buradadır. Və iş ondadır ki, Aygül xanımın uşağı, balaca uşağı xəstədir. O öz xəstə uşağını da özü ilə birlikdə bura gətirir. Baxa bilmirəm, iki şamələ Rasim gedənlə baxmıram. Baxa bilmirəm, Rasimmi istəyirəm, tapım Rasimmi. Evə girirəm, balı, paldarı, ecrənərmi bura bilmirəm. Mətərbə bulurannam Rasimim deyilə. Yalvarıram sizə. Ailə deyir ki, peyklə, eyni zamanda ailə deyir ki, it verilsin, heç olmasa itlə biz axtaraq. Çünki demək olar ki, hansı ərazilərdən Qarabağ kanalı keçir, müəyyən hissələr yoxlanılıbdır. Son iki mənim bildiyimə görə hissə qalıb, sabah da onlar yoxlanılacaqdır və ailənin ümidi artıq qalır ki, bir it verilsin ki, itlə axtarılsın. İtlə tapmasaq da peyk açılsın. Suya düşübsə, bəlkə sudadır elə tapaq ondan sonra. Bəlkə kimsə vurub götürüb aparıb yaralı-yaralı. Pik görsə də cəhdana. Kətinəndə düşman olmayaq, o deyir görmüşəm, bu deyir elə bilirəm, elə balam olar görüb yaqın ki. Bəlkə heç görməyiblər.
Yox, kənd cəmaatı da yəqin sizi səbirlə və bir insaniyyətliklə dərk edəcəkdir. Çünki siz uşağı itirmisiniz. Sizin dediyiniz hər sözü belə ciddiyə alıb üstünüzə gəlməsinlər. Və inanmıram da ki, bu kənd cəmaatı elə olsun. Çünki baxıram, buradan baxıram, buradakı cəmaatdır da, bu kəndin cəmaatındandır. Hamısı sizlə bərabər uşağı axtarır, hamısı sizin qapınızda, hamısı sizin yanınızda. Bu cəmaatın belə olacağına, belə anlayışsız qarşılayacağına da inanmıram. Sizin bugün dediyiniz heç bir sözü onlar qəlblərinə dəyməməlidir. Deyir, peyk açılsın. Bəlkə deyir, bu adamı deyir, başqa yerdən deyir. Bəlkə də hansısa bir qəza nəticəsində. Aparıblar, deyir, paltarını elə tökübülər. Çox maraqlı bir anı da siz mənə dediniz. Mən onu indi eşitdim ki, Rasimin tapıçqaları yuyularaq qoyulub ora. Bax, bu ayağım daxınlandı. Heç nəyə yox idi, gül kimi. Apardım, yorğanına püşdüm, qoydum. İki gün sonra polisə verdik onu. Yəni, Aygül xanım, bu uşaq yol gəlibdir də. Bu yolda bunun tapıçqası batmalıdır, çirkli olmalıdır. Necə yəni, bunu yuyub çıxartmışlar ora? İçində bax, ləmli, bax, bu hissəsində də sulu, ləmli, sulu. Hər təmiz. Hə, gül kimi idi. Telefonda həmən tapıçqanı hə, yox, tapıçqaları bilə orada idi, telefonda daşın üstündən idi, betonun böyründən. Bugün dediyim kimi yenə də axtarış olub, sabah yenə də axtarış davam etdiriləcək, amma ailə it istəyir. Deyir ki, heç olmasa itlə axtaraq, bəlkə uşaq qurudadır. Rasimin axtarışı isə dayanmır. 27-ci gündür, 27 gündükü Rasim axtarır. Bazar günü bütün kənd cəmaatı o gecə qaranlığında gördüyünüz bax o görüntülər ki var. O görüntülər bazar günü o kənddən çəkilibdi. Tamaşaçı görsün ki, görüb nəyisə gizlədən görsün ki, yuxusuz gecələrdi 29 gün. Mən inanmıram ki, o kəndin bir sakini belə 29 gündə rahat şəkildə yatsın. Çox pis bir durumdur kənddə. Hamı bəlkə də bir-birdən şübhələnir. O qədər, yəni, çox çətin bir, Allah heç kəsi belə bir duruma salmaz. Buyur, Zemfira xanım, nəsə deyirdi? Xoşqədəm xanım, heç kəs bilmirdi bizim ailədən başqa ki, siz ora gedəcəksiniz. Elə hər gün səhər açılır, cəmaat elə yığılır, axşam qayıdır, gəlir hamı evinə. Bəli, bütün kənd cəmaatı o vəziyyətdədir, düz deyirsiniz. Yəni, görüb susmaq, təkcə Aygülün Vasifin ailəsinə yox, bütün o kənd cəmaatına qarşı böyük bir hörmətsizlikdir, haqsızlıqdır, vicdansızlıqdır. Və onu deyirdim, buradan gedəndə xəstələnmişdim, günlər gətirdi, məclisdim, zət vurdu, bitər yatdım, tərrəlmişdim. Ayıldım qəfil, gördüm yuxumda, Rasim belə burulğan içindir.